o xanım Zəhranın zikridir. Kim adət eləsə özünə, hər namazdan sonra xanım Zəhra salamullahi aleyhanın zikrini eləyə, elə ki o zikri elədi, daha şeytan onun başını üstün kəstirə bilməz. Tüm xanıma aid olan zikirdir. Və bu zikri Peyğəmbər xanım Zəhra öyrədib. İmam Sadiq deyir, bu zikir xanım Zəhraya Peyğəmbərdən bir hədiyyədir. Peyğəmbər bu dünyada Zəhraya bir dənə hədiyyə verdisə, məsələn, o hədiyyə bu zikir idi. Deyir, əgər ondan gözəl hədiyyə olsaydı, ondan gözəlin verərdi. Yəni, bundan gözəl hədiyyə tapa bilmədi Peyğəmbər. Ona görə bu zikri verdi xanım Zəhraya. Deyir, Zəhracan elə. Hər namazdan sonra adət eləyən insan o zikir eləyə. Hər gün. 5 dəfə bu zikir. Ki bu zikir insan əlindən tutacaq. Son anlarda gələr başının üstünə və ona vəsvəsələrdən nicat verər. Bu iki. Üçüncü nədir? Üçüncü budur. Kim ki namazın əvvəl vaxt qılır. Namaz azan verildi, imkan var, əvvəl vaxt qılır. Hər şeyi qoyur kənara, işində qoyur, Allahu Ekber namaza başlayır. Amma bir var, əvvəl vaxt qılır ki, əlimdən çıxsın da bilim da namazı qıldım, qutardım. Bu yox. Qılır ki, Allahın xoşuna gəlir mən əvvəl vaxt namaz qılsam. Və Ayətullah Qazi deyirdi, kim bu namazı 40 gün qıla, namazları əvvəl vaxt 40 gün qıla, onda bir mənəvi dəyişikliyi baş verməsə, mən qaziyə lənət desin. Nəsə dəyişikliyi olacaq? Bunu deyən Arifdir. Nəsə mənəviyyatına təsir qoymalıdır. Mümkün deyil ki, təsir qoymasın. Bu da üç. Dördüncü buyururlar, o əməldir ki, insan aqibətindən narahat gezə. Bu səbəb olacaq ki, sən son anlarda şeytandan qurtulasan. Aqibətindən narahat gez. İlahi, necə olacaq mənim vəziyyətim? Ya Rəbbəl aləmin, mən bilmirəm, ibadətlə bu dünyadan edəcəm. Günah halında gəlin məni ölüm mələyi başımın üstünü kəstirəcək. Namazı saxlayacam. Orucu min bəhanə ilə saxlayacam. İsti gəlir. İsti tuta bilmirəm, həkim deyib olmaz. Bir var doğrudan, bir də var elə belə. Halsızdır, ona görə tuta bilmir. Necə gəlib alacaq mənim bu canımı Allah? Mən bilmirəm ki. Nə qədər insanlar var ki, görürsüz, şəxsən mən günahkar bəndə çox görmüşəm. Namaz qıldı, 10 il qıldı, 15 il qıldı, 15 ildən sonra namazı da qoydu kənara. Nə qədər insanlar var. Deyir, mənim işim düz gətirmir, onu namazda qılmıram. Namaz işə baxır. Nə var, nə var? Yaxşı bir vaxt. Pul gəlirdi, indi o pul kəsilib. Küsüb Allahdan. Namazda qılmır. Heç də qılma. Güyən, mənim namazım qılsam, aləmdə bir dənə dəyişikliyi baş verəcək. Nəsə olacaq? Mənim namazım nədir ki, güyə? Allah bizi üçün deyib də qıl. Bizim özümüz üçün istəyib bunu. Aqibət bilmirəm nə olacaq, ya Rəbbəl aləmin. Heç 3 gün, 4 gün, 5 gün saxlaya bilmirəm bir dənə imanı, öz payıma danışıram. 5 gün, bir cümədən obüsü cüməyə yenə saxlaya bilsəm, yenə xoşbəxtçiliyin özüdür. Bir cümə, bir həftə saxlaya bilim, gəlin bu vəziyyətdə. Heç bir həftə saxlaya bilmirəm, ya Rəbbəl aləmin. Hədisdə var 40 gün, 40 gün. Bir insan ixlasla yaşasa, Allah qəlbində olan o hikmət çeşməsin qaynadar. Da dilindən hikmət tökülər. Əgər mənim dilimdən hikmət tökülmür, mənası budur. 40 gün hələ ixlaslı ömrüm olmayıb. 40 gün mən hələ ixlasla yaşaya bilməmişəm. 70 il demirəm. 40 gün bəndə. 40 gün yaşaya bilsəydim ixlasla, dilimdən hikmət tökülərdi. İbadətdən ləzzət alardım, eşqlə namaz qılardım. 40 gün bəsdir ya. Onu eləyə bilmədim. İndi gəl bu 50 ili qorun. 50 il saxla. Asandı? Yox. İlahi, mən bilmirəm nə olacaq mənim aqibətim. Həmişə narahat gezir, bax, belə.
Ya Rabbel alemin, ne olacak benim akıbetim? Belə geçsin, mən ara geyib çıxacağım. Kur'an-ı Kerim deyir, fəeynətə zəhəbun, hara gedirsiniz bu halda? Bu axından hara gedirsiniz Allah deyir. İlahi, mən görmüşəm tarixdə o insanlar ki, əvvəli yaxşı olub 70 il, axırı 3 gün, 4 gün, 5 gün xaraba günə qoyub gedib dünyadan. Hədislərdə var, tarixdə var. Bərbad günə qoyub 3-4 gündə. Dözə bilməyib 3-4 gün. Dözə bilməyib. İlahi 70 il amma pis əməl yaşayıb, pis əməllə ömrün sürüb, amma axırda 3-4 gün qalmış imandan gedənlərin də var sənə. İmandan gedənlərin də var sənə. Musa Peyğəmbərin vaxtında idi bir nəfər. O qədər pis insan idi, şəhər bezmişdən. Allah axırda Musaya vəhy elədi. Musa, bunu çıxart buradan. Göndər getsin bu şəhərdən. Bir dənə dağa göndər. Tək qalsın orada. Dedi, göndərdi Musa bunu. Dedi, sən çıx buradan. Dedi, niyə? Dedi, çünki şəhər sənin əlindən bezib. Taba gətirmirsən milləti. Dözə bilmirlər. Dilindən, sözündən, hərəkətlərindən, rəftarından bezdirmirsən. Dedi, durdu, çıxdı, getdi. Elə ki, gəldi bir dənə dağda. Çekilib bir dənə kənara, baxdı, gördü, orada ayıldı da, hər şeyim getdi ki, yəni nə gün deyəm, insanlar içərisində də yaşamağa yerim yoxdur. Deyirdi, yanıb belə baxır. Orada qəlb sındı. Bunun qəlbi sındı orada. Alnını qoydu səcdəyə. Dedi, ya Rəbbəl aləmin, hər şey əlimdən çıxdı, getdi. Hər şey. Bu ayrılıq odunda yanıram mən. Nə olar məni cəhənnəm odunda yandırma. Gönüzü danışır. Alnını qoyub, ağlayır, münacat edir, danışır. Ondan sonra üzün tutdu yenə ilahi dərgaha. Ya Rəbbəl aləmin, anam olsaydı burada ağlayardı mənə. Bu nə haldır düşmüşəm mən? Get-gedə xəstələndi. Can üstünə düşüb. Dey ilahi və Rəbbi. Atam burada olsaydı, mənə qüsül verərdi, kəfən verərdi. Axı, mən niyə bu günlərə qaldım? Ailəm yanımda olsaydı, baxardı mənim bu halıma. İndi elə yalvarır, elə danışır. Deyir, Allah axırda bunun həyat yoldaşının simasında və anasının simasında iki dənə huri göndərdi. Atasının da simasında bir mələk. Baxdı, gördü. Elə bilir atadır, elə bilir anadır, elə bilir xanımdır. Deyib baxa-baxa tapışırdı, qutardı, öldü. Allah Musaya vəhiy elədi. Dedi, Musa, o dağda bir nəfər var, mənim övriyamdır. Ged onu götürsən Musa, ulul əzim Peyğəmbər, özün şəxsən. Gedirsən. Onu götürürsən, qüsül verirsən, kəfənləyirsən, namazın qılırsan. Deyir, gəldi Musa, baxdı, gördü həmən şəxs. Deyir, ya Rəbbəl aləmin, sən vəhiy eləmişdin ki, mən bunu buradan çıxardım. İndi yenə sən vəhiy eləyirsən, mən buna qüsül kəfən verim. Dedi Musa, ahir vaxtlarda, bu ahir vaxtlarda can üstündən qabaq alma. Ahir vaxtlarda başa düşdü ki, yox, belə olmaz. Allahla üsyan üst-üstə gəlməz. Gərək bəndə olan. Başa düşdü də bu. Ay Musa, sən bilmirsən ki, bir qərib bəndə, qərib bir yerdə öləndə, göyün, yerin mələkləri hamısı onu ağlayır. Axı, bir halda ki, göyün, yerin bütün mələkləri buna ağlayır. Sən bilmirsən, mənim adım Ərhəmər Rahimindir. Mən bağışlamayaydım bunu. Mən bağışladım bunu. Bir ömür belə, axıra 4 gün qalmış, 5 gün qalmış, 6 gün qalmış imanla olur övliyaullah.